Müsahibim Sülh ve Demokrasi Enstitüsü'nün direktörü Leyla Yunus'tur. Leyla Hanım, son dövrler Azerbaycan'daki həbsləri necə qiymətləndirirsiniz? Hüquqi dinmi bunlar? Siz təməmiylə düz dediniz. Sülh, həftlər demək olar ki, repressiyalar artıb. Və mən bunu əlaqələndirirəm. Yanvarın 23-də Avropa Şurasının Parlament Assambleyasına 125 deputat Cənab Ştrasserin rezolüsiyasına əleyhinə səs veriblər və bu siyasi dustaqlar Azərbaycanda rezolüsiyası qətnaməsi keçmədi və demək olar ki, bu Azərbaycan iqtidar üçün siqnal kimi oldu ki, gəlin, tutun, siyasi məhbuslara divan tutun. Hətta parlamentin milli məclisin spikeri də bu qətnəmə ki keçmədi, onu parlamentdə belə bir qiymət verdi ki, bu İlham Aliyevin qələbəsiydi. Sabahsı gün demək olar ki, məhkəmələr hansı ki saxlanılırdı insan hüquqları müdafiəçiləri, məsəl üçün Baxtiyar Mamedov məhkəməsi başladı. İnsan hüquqları müdafiəçilərə böyük bir təzyiqlər var. Baxtiyar Mamedovun hansı ki məhkəməsi gedir aprelin 2012-ci ildən, dünən prokuror 12 il xahiş elədi. 12 il tələb elədi. Bu məhkəmə eyni məhkəmədir. Necə Əvəz Zeynalı ilə? Əvəz Zeynalıya Gülər Əhmədova yazdı ki, o ondan pul istədi. Baxtiyar Mamedova isə hansı ki mülkiyyət hüquqlarını müdafiə eləyirdi, ona qarşı eyni ərizəsini kontradmiral Şahin Sultanov yazdı. Əvəz Zeynalın məhkəməsini də saxladılar, görsünlər ki, Strasburgda vəziyyət necədir. İndi onun məhkəməsinə də yəqin belə bir sərt qərar da çıxılacaq. Hilal Mamedov məhkəməsi, o həm jurnalistdir, həm insan hüquqları müdafiəçisidir. Ağır cinayət məhkəmədə Azral Rucuf, o Azral Rucuf elə sədirdir, hansı ki zolaqlı mantiya Sülh və Demokratiya İnstitutunda qurtardı onun üçün. Yəni ki, ona 100 dəfə zolaqlı mantiyədə o layiqdir, o qədər qanunları pozub. Və indi də qərara gəldi ki, məhkəməsini Hilal Mamedov qapalı eləsin. Və siz bilirsiniz, Tofiq Yaqublu, İlqar Mamedov da tutulurlar. Yəni ki, repressiyalar baş alıb gedir. Bugün Avropa Şurasının Azərbaycan üzrə həm məruzəçilər bəyanatla çıxış ediblər və Azərbaycandakı həbslərdən narahatlıqlarını bildiriblər. Siz necə qiymətləndirirsiniz İsmaillı hadisələrindən sonraki, Binə hadisələrindən sonraki həbsləri? Siz Pedro Argumento və Demoranı deyirsiniz. Bəli. Onlar, bu adamların biz qol çəkdik. İnsan hüquqların vətəndaş cəmiyyətinin nümayəndələri ki, bu iki hesabatçı öz yerindən getsinlər, istifa versinlər. Çünki onlar Ştrasserin qətnəməsinə qarşı 23-cü yanvarda çıxış ediblər. Onların yazdığı kağızdır əslində və heç bir tələb qoyulmadı. Və mən fikirləşirəm ki, Kürd diplomatiyası hansı ki mövcuddur Azərbaycanda. Azərbaycan onu... Kürd diplomatiyası. Kürd diplomatiyası. Onlar birinci qurbanıdırlar, ya qəhrəmanıdırlar bu diplomatiyasının. Siz necə qiymətləndirirsiniz? Bundan sonra hadisələrin inkişafı necə olacaq? Çünki bu il Azərbaycanda prezident seçkiləri idir və İlqar Məmmədov öz namizədliyini irəli sürmək istəyirdi və artıq namizəd olduğunu bəyan edibdir. Deməli, Azərbaycandakı iqtidar, bu iqtidar əslində kriminal iqtidardır və işğalçı kimi özünü aparır. Yəni ki, biz okupasiya vətəndə yaşayırıq. Bizim vətənimiz Aliyev rejiminin işğal olunub. Və onlar bu millətlə, cəmiyyətlə, vətəndaşlarla ancaq zorla danışa bilirlər. Bir dəfə də dialoq aparmırlar. Ha vaxt cəmaatı gətirirlər ki, onlar artıq dura bilmirlər. Nümayişə çıxırlar, ancaq zorla, döyməklə, işgəncə verməklə, tutmaqla. Yazıçı kitab yazır,
ona da qarşı repressiyalar işlədilir. Onun üçün mən belə fikirləşirəm ki, Avropa Şurası da onlara yaşıl işıq yandırdı, adamları tutun, öldürün və Amerika'da susur, çünki ordunu Afganistan'dan, Azərbaycandan keçirdirlər. Tuta-tut gedəcək, repressiyalar olacaq, daha çox təzyiqlər olacaq. Bu iqtidar işğalçı o biri dili bilmir, başa düşmür. Onların əlində ancaq vur-vurundur. Yəni ki, kriminal kimi. Qanun nədir, bilmirlər. Vətəndaşlar, yəni ki, mənim üçün aydındır ki, bu iqtidarın gələcəyi yoxdur. Mənim üçün aydın deyil, Azərbaycan gələcəyi necə olacaq? Leylə xanım, Müsavat Partiyasının başqanı İsa Qəmbər Lənkərana gedərkən iki dəfə cəhd etdi, lakin nail ola bilmədi. O da prezidentliyə öz namizədliyini irəli sürəcəyini bəyan edibdir. Belə olan halda prezident seçkiləri qabağı situasiyasını necə qiymətləndirirsiniz və gələcək perspektivlərə necə baxırsınız? İqtidar qorxur ki, siyasətçilər, siyasi partiyalar, ictimai xadimlər, ictimai yeri hükumət təşkilatlar, əgər vətəndaşlarla sıx əlaqədə olsalar, bir yerdə işləsinlər, onda bu stixiyadan duran cəmaatın protestləri intellektuallar, siyasətçilər idarə eləyə bilərlər. Onun üçün qadağandı rayonlara, regionlara getmək. Qadağandı Bakının özündə miting nümayiş eləmək. Qadağandı hətta hansısa zalda iclas aparmağa. Məsəl üçün, Sülh və Demokratiya İnstitutunda imkan vermədilər. Nə qədər müraciət elədik atillərdə, Parkın, Diplomat, Kaspian Plaza, obirlər imkan vermədilər. Balaca bir 30 nəfərlik zalı götürək iclas eləməz. Hər şey qadağandı. Onun üçün, bax, bu cür vəziyyətdə seçkilər keçirtməyə, bu seçki yoxdur, bu seçki deyil, bu demokratiya deyil. Sən yaşayırsan ölkədə harada ki, işğalcı rejim fövqəlad vəziyyət yaratdı. Tərpənmək mümkün deyil, iclas keçirtmək mümkün deyil.